Davam edirik. Bir neçə gün əvvəl Prezident İlham Əliyevin iştirakı ilə Yevlaxda keçirilən qeyri-neft ixracatçılarının müşavirəsində bu sahədə görülən işlər qeyd olundu. Amma eyni zamanda dövlət başçısı həllini tapmalı olan məsələləri də qeyd etdi. Qonağımız Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü iqtisadçı Tahir Mirkişlidir. Onunla da bu haqda söhbət edəcəyik. Tahir müəllim, xoş gördük. Prezident də elə qeyd etdi bir neçə məsələni, xüsusilə ixrac prosedurlarının sadələşdirilməsini. Sizcə, hansı prosedurların sadələşdirilməsinə hələ də ehtiyac var və nəzərə alsaq ki, kənd təsərrüfatı mövsümü yaxınlaşır? Bildiyiniz kimi, birinci rübün yekunlarında ixracın həcmi 50%-ə qədər artmışdır. Ümumiyyətlə, Azərbaycanda əvvəlki illərdə görülən tədbirlər nəticəsində həm milli istehsalda, həm sənaye istehsalında, həm qeyri-neft sektoru istehsalında artım qeydə alınmışdır ki, bu artımın da məntiqi nəticə olaraq həm ixracın artımı, həm həcmcə, həm də keyfiyyətcə və şaxələndirilmiş formada ixrac məhsullarının 50%-dən çox artımı olmuşdur. Və təbii ki, artım zamanı ən çox önəmli məsələlərdən biri artımı təmin edə biləcək və yaxud da ki, artımın qabağına çıxacaq hər hansı bir bariyerlərin aradan götürülməsi üçün prosedurların sadələşdirilməsi, vaxt itkisinin qarşısının alınmasıdır. Çünki iqtisadiyyatda ən çox dəyər kəsb edən məsələlərdən biri vaxtdır. Kim vaxtda udursa, nə qədər az vaxt sərf edirsə, o qədər daha çox rəqabət qabiliyyəti olur. Bu istiqamətdə də Azərbaycanda son illərdə xeyli iş görülmüş. Bildiyiniz kimi, Azərbaycanda ixracla bağlı bütün rüsumlar aradan götürülmüş. Azərbaycanda ixrac rüsumu yoxdur. Amma bununla bərabər elektronlaşma ilə bağlı bir çox işlər görülmüş ki, vaxt ikisinin qarşısını almaq üçün. Xüsusilə qeyd etmək lazımdır ki, ixracatçılara əsasən lazım olan mənşə və keyfiyyət sertifikatlarının verilməsi üçün tələb olunan vaxt 3 gündən 1 günə sarılmış, elektronlaşmış tamamilə. Eyni zamanda rüsumların həcmində 30%-ə qədər azalma olmuş. Bununla yanaşı elektron gömrük bəyanlanmasına keçmək də, yəni əvvəlcədən bəyan etmək də vaxt ikisinin qarşısını almışdır. Amma bununla yanaşı qeyd etmək istəyərdim ki, bu məsələnin iki tərəfi var. Yəni bir tərəf Azərbaycanla bağlıdırsa, ikinci bir tərəfi ixrac etdiyimiz, yəni idxal olunan tərəflərdən olan proseduralar və bariyerlərin aradan götürməsi ilə bağlıdır. Bu istiqamətdə də qeyd edərdim ki, hər bir ölkənin özünün xüsusi daxili və milli qanunvericiliyi var və bu qanunverici tələblərinə əməl etməklə lazım olan kvotaların və iqtisadi bariyerlərin aşılması üçün bir çox ölkələrdə artıq bildiyiniz kimi ticarət evləri yaradılır. Yəni Rusiyada bildiyiniz kimi ticarət nümayəndəsi təyin olundu, Belarusda ticarət evi açılmaq üzrədir. Birləşmiş Əmirliklərdə ticarət evinin açılması ilə bağlı işlər görülür. Eyni zamanda ixrac missiyaları, sərgilərdə iştirak və bütün bu tədbirlərin tək bir məqsədi ixracatçıların daha çox vaxtı məhsulun keyfiyyətinə və istehsalına yönətməsidir. Xüsusilə elə həmin görüşdən sonra nazirlərlə müzakirələrdə iş adamları bu məsələni qaldırdılar. Rusiyaya ixrac zamanı bəzən qarşı tərəfdən xoşa gəlməz hallar olur. Rusiyada bizim ticarət nümayəndəmizin təyin olunması yəqin bu məsələyə öz dəstəyini verəcək. Bu məsələlər zaman-zaman çıxır. Yəni biz son 10 il ərzində hadisələrə fikir versək, həm Azərbaycan-Rusiya sərhədində, həm Azərbaycan ixracatçıları ilə bağlı və yaxud da ki, bizim məhsulların satış bazarlarına bağlı müəyyən zamanlar anlaşmazlıqlar yaranır. Və burada bəzən proseduraların düzgün olması, bəzən Rusiya tərəfindən öz bazarının qorunması, bəzən Rusiya daxili problemlər. Amma bu problemlərin aşılması üçün zaman-zaman bildiyiniz kimi hökumətlər səviyyəsində, hökumətlər arası komissiyanın bəzən bir çox müzakirə mövzusuna çevrilir və yaxud da ki, hökumət üzvləri arasında iki tərəfli görüşlərdə bunlar həll olunur. Amma artıq eyni zamanda da bütün bunlara əlavə olaraq ticarət nümayəndəsinin təyin olunması, hesab edirəm ki, bu problemlərin gələcəkdə daha az çıxılması və yaxud da gözlənilməz problemlərin birdən-birə yaranmaması üçün böyük bir addım olacaqdır. Digər bir məsələ də sertifikatların, standartların qarşılıqlı olaraq tanınmasıdır və xüsusilə Avropa İttifaqında sərt qaydalar var bu sahədə. Azərbaycanın verdiyi sertifikatların tanınması üçün hansı bir əməkdaşlıq, hansı addımlar atılmalıdır? Bu sertifikatların tanınması proseduru iki yoldan ibarətdir. Birincisi iki tərəflə əlaqələrdən, ikincisi isə bizim ixrac etdiyimiz gömrük birliyi daxil olan ölkələrdən asılıdır. Yəni bildiyiniz kimi biz müstəqil dövlətdə birliyinin üzvüyük. Müstəqil dövlətdə birliyində malların idxal ixracı ilə bağlı vahid unifikasiya edilmiş sənədlər var. Amma Avropa Birliyi ilə bildiyiniz kimi strateji əməkdaşlıq haqqında saziş imzalanmağa hazırlanır. Bu proses artıq başlayıb. Yəni bütün bu proseslərin əsas məqsədlərindən biri eyni zamanda məhz qarşılıqlı tanınma, sertifikatların və standartların bəlli bir səviyyədə tanınması və bu prosesin daha sadələşdirilməsi və qarşılıqlı inamın artırılmasıdır. Çünki bu qəbul olunmuş təbii ki, beynəlxalq standartlar da var. Azərbaycanda da bütün məhsul istehsalçıları və ixracatçıları bütün bu proseslərin hər birində beynəlxalq standartları tətbiq etməkdə maraqlıdırlar və eyni zamanda bunu da etməlidirlər. Çünki bunsuz dünya bazarlarına məhsul istehsal etmək və ixrac etmək qeyri-mümkündür. Amma bu prosesin daha sadələşdirilməsi, eyni zamanda bildiyiniz kimi bu böyük xərc tələb edən bir sahədir. Çünki sertifikatlaşmadan keçmək bəlli bir maliyyə vəsaiti tələb edir. Və cənab prezident elan etdiyi kimi bu prosesdə dövlətin iştirakı, bu vəsaitlərin bir hissəsinin qaytarılması
və dövlətin bu vəsaitlərin bir hissəsini ödəməsində marağını və hazırlığını göstərməsi o demək ki, həm qarşılıqlı tanınma, həm də bu sertifikatlaşma prosesində sahibkarların gələcəkdə daha az üzləşəcəklərini proqnozlaşdırmaq mümkündür. İxracda ən mühüm məsələlərdən biri də məhsulun təqdimatıdır, elə prezident də qeyd etdi və bir brendə çevirmək məhsulu. Son vaxtlar Azərbaycanın başladığı Made in Azerbaijan brendi adı altında, yəni bu kampaniyaların təsiri olacaqmı Azərbaycan məhsullarının tanınmasına? Ümumiyyətlə, brend yaratmaq çox mürəkkəb bir məsələdir. Çünki brendin arxasında bir vaxt, bir zaman və bir də inam durur. Çünki brendin arxasında eyni zamanda bir rəvayətlər durur və bugün bütün brendlərimiz tarixinə baxsaq, uzun bir prosesdən gələn bir brendlərdir. Bugün əksər məşhur brendlərin 50-70 bəzən 100 il tarixi var. Amma sevindirici haldır ki, Azərbaycanın bir çox məhsullarının, xüsusən kənd sərfatı məhsullarının artıq öz-özlərinə bir brend yarada bilmişdir. Təsadüfi deyil ki, bizim tərəvəz məhsulları bir çox bazarlarda rəqiblərindən baha qiymətə belə satıla bilir. Çünki əgər bir məhsul özünü baha satırsa, o demək ki, bunda eyni zamanda bu brendin artıq yaranmasının böyük bir prosesi keçmişdir. Digər bir tərəfdən nəzərə alsaq ki, brendin bir hissəsi də keyfiyyətlə bağlıdır. Və Azərbaycanda xüsusən kənd sərfatı məhsullarında keyfiyyətin yüksək olması, bizim iqlimlə bağlı olan zəngin imkanlarımız, eyni zamanda Azərbaycanda bu ənənələrin çox uzun müddət olması Made in Azerbaijan brendinin yaranmasında bir başlanğıc qoymuşdur. Amma təbii ki, bugün biz proseslərə fikir versəniz, yəni bununla bağlı həm dövlət başçısının verdiyi tapşırıqlar, marketinq reklam fəaliyyəti, qablaşdırma, bütün bunların hamısı müasir standartlara uyğun bir fəaliyyət növünün həyata keçirilməsinin planıdır. Çünki müasir dünyada fəaliyyət əsasən müasir marketinqdan, informasiya texnologiyalarının inkişafından, istifadəsindən, tətbiqindən və insan psixologiyasında yeni təsir imkanlarından ibarətdir. Məhz bunların hamısının artıq Azərbaycanda həyata keçirilməsindən bağlı xüsusi planların hazırlanması mən sevdim ki, yaxın vaxtlarda Made in Azerbaijan brendinin bir çox sahələr üzrə möhkəmləsinə gətirib çıxaracaq. İkinci xüsusi bir mən əhəmiyyət qeyd etmək istəyərdim ki, hər bir brendin yaranmasının arxasında böyük bir siyasi iradə və siyasi qüvvə durur. Baxsan, bugün məşhur brendlərin arxasında, hansı ki, dəyərləri milyardlarla dollar ölçülür, hər birinin arxasında böyük siyasi iradə, böyük siyasi güc durur. Məhz Azərbaycan prezidentinin şəxsən birbaşa bütün Made in Azerbaijan brendinin inkişafında və daha da inkişaf etməsində maraqlı olması və siyasi güc göstərməsi o demək ki, bu brend yaxın vaxtlar ərzində həm özünü, həm də Azərbaycan məhsullarını sata biləcək. Elə bu dəstəyin bir forması da, yəni sahibkarların pulsuz olaraq dövlət tərəfindən maliyyələşdirilən ixrac missiyalarına göndərilməsi, təşviq sənədlərinin verilməsidir. Artıq bunu sahibkarlar belə deyək, öz gəlirlərində dövlət büdcəsi daxil olmalarda hiss etməyə başlayıbmı sizcə? Bəli, müşavirədə də qeyd olunduğu kimi. Əhəmiyyətli dərəcədə nə vaxt biz bunu hiss edəcəyik? Müşavirədə də bildiyiniz kimi qanunvericilikdə ixrac olunan malların 3-6% qədər həcmində gömrük dəyərinin geri almasından bağlı sahibkarın belə bir imkanı var. Və müşavirədə də qeyd olunduğu kimi artıq 520 min manatdan çox vəsait artıq sahibkarlara birinci rübə ərzində qaytarılmışdır. Ümumilikdə götürəndə bu rəqəm 1 milyondan çoxdur. Bu o demək ki, sahibkarlar artıq getdikdə daha çox öz fəaliyyətlərində bunu hiss edəcəklər. Bilirsiniz, bu yeni bir sahə olduğu üçün və yeni bir fəaliyyət dövrü olduğu üçün sahibkarların da buna hazırlanması və bu prosedurları tam bilməsi lazımdır. Bundan bağlı müəyyən maarifləndirmə işləri də aparılır. Amma bu qısa bir müddətin işi deyil. Proses getdikcə, artdıqca, sahibkarlar da bunu hiss etdikcə və eyni zamanda bu aldıqları, dövlətdən aldığı dəstəkləri özlərinin rəqabət qabiliyyətliyinə, üstünlüyünə çevirdikcə bu proses daha da artacaq. Və mən əminəm ki, ümumiyyətlə, ixraz prosesində 3-6%-in dövlət tərəfindən qaytarılması bu çox böyük bir rəqəmdir. Nəzərə alsaq ki, bəzi hallarda gəlir marjları 10%-ə yaxındır. Bu qədər məbləğin qaytarılması ixracatçılar üçün çox böyük bir dəstəkdir. Və sonda istərdim bir məsələyə də yəni fikrinizi bilmək. Dövlət bu qədər təşviq sənədləri verir. Dediyiniz kimi, xeyli məbləğ güzəştə gedilib sahibkarlara. Eyni zamanda yəqin ki, bütün bu güzəştlərin ünvanına çatmasına nəzarət mexanizmi də gücləndirilməlidir. Bu, məsələnin əsas hissəsindən biridir. Çünki vəsaitin şəffaf şəkildə paylanması və eyni zamanda ünvanına çatması dövlətin əsas vəzifələrindən biridir. Bu barədə bildiyiniz kimi getdikcə qanunverici daha da sərtləşdirilir. Əgər son 3 ayda fikir versəniz, Milli Məclisin qəbul etdiyi qanunlar olan dəyişikliklərdə bu dəyişikliklərin əksəriyyəti cənab prezident tərəfindən təşəbbüs formasında bizim parlamentə daxil olub. Onların bütün məqsədləri daha çox həm cinayət məcəlləsində olan dəyişikliklər, həm inzibati məcəllədə olan dəyişikliklər, həm iqtisadi qanunvericilikdə olan dəyişikliklərin əsas məqsədi bu vəsaitlərin daha şəffaf çatılmasını təmin etməkdir. Amma eyni zamanda bütün yəni inzibati tədbirlərlə yanaşı informasiya kommunikasiya texnologiyalarının geniş istifadə etməklə, məsələn, şəffaflaşdırması, veb saytlar üzərindən soruların qəbul olunması və şəffaf formada bu siyahların dərc olunması əslində bu nəzarətin eyni zamanda ictimaiyyət tərəfindən həyata keçirilməsi üçün bir imkan yaradır.
Bu məsələyə də fikrinizi yəni öyrənmədən keçmək olmaz. Çox aktualdır bu günlərdə. Artıq 10 gündən artıqdır Bakıda ilk ticarət festivalı keçirilir. Bu təcrübəni necə qiymətləndirirsiniz? Shopping festivalının keçirilməsinin bir neçə əslində baxsa təsiri var. Həm turistlərin cəlb olması baxımından, həm ümumiyyətlə belə bir ilk ənənənin artıq müstəqil dövlətlər birliyində qoyulmasından, həm eyni zamanda bildiyiniz kimi dünyada ilk dəfə olaraq Azərbaycan vətəndaşları da bundan faydalanmağa başlayıblar. Mən isə bilirəm ki, bu bir tərəfdən eyni zamanda Azərbaycanın bu istiqamətdə turistlərin cəlb olunması mühüm bir addım olsa da, ikinci tərəfdən iqtisadi aktivlik üçün çox mühüm bir amildir. Çünki ticarətin aktivləşməsi, eyni zamanda dövlətin artıq cəlb etdiyi vergilərin bir hissəsini geri qaytarması, xüsusən öz vətəndaşına qaytarması, bu iqtisadi cəhətdən bunun sosial tərəfi də var. Çünki bu addım o deməkdir ki, iqtisadiyyatın aktivləşdirilməsi, ticarətin, eyni zamanda insanların aktiv iqtisadi prosesinə qoşulması üçün dövlət hər tərəfli, eyni zamanda özünün hüququ olan məsələlərdən belə sərf etməklə bunları kömək göstərməyə hazırdır. Təşəkkür edirəm suallarımızı cavablandırdığınız üçün. Xatırladım ki, qonağımız Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü iqtisadçı Tahir Mirkişli idi. Onunla sahibkarlıq xüsusilə də ixrac sahəsinin indiyə qədər atılan addımlar və qarşıda həllini tapmalı olan məsələlər barədə söhbət edirdik.